Lə iləhə illallah kəlməsi mövcud olan ən əzəmətli kəlmədir. Allah bunu yerinə yetirmək üçün məxluqatı yaratmış, elçilər göndərmiş və kitablar nazil etmişdir. Lə iləhə illallah kəlməsi təqva kəlməsi, dinin əsası və imanın sütunudur. Lə iləhə illallah kəlməsi ən möhkəm bağdır. Ondan yapışan nicat tapar. Onu deyərək ölən Ondan sonra bədbaxt olmayacağı bir xoşbəxtlik tapar. Bu kəlmənin fəzlətləri və dindəki mövqeyi vəsf edənlərin vəsfindən və ariflərin biliklərindən daha artıqdır. Cabirdən Allah ondan razı olsun gələn hədisdə buyurur: "Peyğəmbərin sallallahu əleyhi və səlləm belə dediyini eşitdim: Ən fəzəldətli zikr "Lə iləhə illallah" kəlməsidir. Dünya əhli arasında qazanan kəs Bu sözü hər zamanda və hər yerdə çox söyləyən kəsdir. Belə ki, onun mənalarını düşünməkdən, məqsədini xatırlamaqdan diri yorulmamalı və qalbi onun üzərində düşünməkdən bezməməlidir. Bu kəlmə qeydli və ümumi olan zikirlərdən biridir. Müslüman azad və məşğul vaxtlarında, oyaq və yatarkən, yaxında və uzaqda, səyahətində və istirahətində oturuşunda ve duruşunda namazında ve orucunda hac ve umre'sinde gittiği her yerinde bu zikri okumalıdır. Bu zikrin talep olunduğu yerler destamazdan sonra gece vakti uykudan uyandığıda səhər günün əvvəlində və axşam namazı bitirib salam verdikdən sonra sıxıntı və kədər anında Arafa günündə Peygamber sallallahu alayhi ve sellem buyurub: Ən fəziletli dua Arafa günündə olan duadır. Mənim və məndən əvvəl olan peyğəmbərlərin dedikləri ən xeyirli dua: Lə iləhə illəllahu vahdəhu lə la şərikə leh, lehül mülk və lehül hamd və huve alə kulli şeyin qədir.